Mən heç kimdən götürməyib minnəti, mən heç kimə götürməyib minnəti. Halal qazanmışam, çəkib zəhməti, halal qazanmışam, çəkib zəhməti. O vaxtlar pəncərədən baxanda, o vaxtlar pəncərədən baxanda, evdə oturub evdə darxanda, tək oturub evimizdə darxanda, siz SMS-lə bayıra çıxanda, siz SMS-lə bayıra çıxanda, bir sutkanı göstərirdim xidməti, gecələrdə göstərmişəm xidməti, mən heç kəsə eyləməyib minnəti. Halal qazanmışam, çəkib zəhməti. Ay, fərqi yoxdur kasıb ya da rəhbəri, çağırmışam müştəridir müştəri, götürmüşəm müştəridir müştəri. Əla sürürəm, inanma gəl bəri, əla süzürəm, inadım yox gəl bəri. Maşınımda bomba tək var sürəti, maşınımda qət təzə var sürəti. Halal qazanmışam, çəkib zəhməti, mən heç kimdən götürmürəm minnəti. Ay, siz də biraz xəyallara daldınız, biraz ötüb keçənlərdə qaldınız. Pandemiyanı yadıma saldınız, karantin vaxtın yadıma salmışım. Bir iki il bizdə çəkmişik zilləti, bir iki il bizdə çəkdik əziyyəti. Halal qazanmışam, çəkib zəhməti. Çoxsu deyib o qızı göndərməyim, eləsi olub heç sifariş verməyim, eləsi olub deyib sifariş verməyim, qurban olub qəpik quruş verməyim, qurban olub qəpik quruş verməyim. Bilirsiniz nə cür çəkirik əziyyəti, bilirsiniz nə cür çəkirik əziyyəti. Mən də mən də götürmədim minnəti, halal qazanmışam, çəkib zəhməti. Ay, düşünməyin rulda vurha vurdayam, hara çağırsan ünvandayam ordayam. Amma indi nanə ilə burdayam, indi nanə xanım ilə burdayam. Ünvanımızdır ATV şirkəti, ünvanı bu yerdir ATV şirkəti. Gəsdən götürmədim minnəti, halal qazanmışam, çəkib zəhməti. Ay, indi bizə müştərilər baxırlar, indi bizə sərnişinlər baxırlar, elələr var məni görüb axırlar, elələri var məni görəndə axırlar. Elə bilirlər sürücülər mi yığırlar, elə bilirlər taksilər mi yığırlar. Valla çoxsu evinə almır əti, valla çoxsu evə ala bilmir əti. Medal qazanmışam, çəkib zəhməti, heç kəsdən götürmədim minnəti. Bəncə bəs elə, sifariş var növbəti.